Salam uşaqlar, hoş gördük. Növbəti dərsimizə başlayırıq. Uşaqlar, biz sizinlə bir neçə dərs idi ki, təkamül haqqında, makro təkamül haqqında xüsusən danışırdıq. Və burada bizim üçün aydın olan nə idi? Artıq siz bilirsiniz ki, təbiətdə təkamül baş verir. Onun birini biz mikro təkamül, ki burada növlər əmələ gəlirdi. İkincisini isə makro təkamül adlandırmışdınız. Və bu təkamül zamanı isə növdən yuxarı təsnifatı vahidlərin əmələ gəldiyini öyrənmişdiniz. İndi belə bir sual meydana çıxır. İnsan da bioloji varlıqdır. İnsan da təkamül nəticəsində əmələ gəlib, yəni biz özümüzə sual veririk. Bəli, aydın olur ki, insan da təkamül nəticəsində yaranmış, məməllər içərisində ən ali varlıq hesab olunur. Siz onsuz da bunu əvvəlki siniflərinizdə öyrənmişsiniz. Amma indi gəlin, belə bir sualla biz özümüzə müraciət eləyək və cavab axtaraq. Görəsən, insanın təkamülü necə baş verib? Bəzi məlumatlarımız var, amma gəlin onları bir az da dərinləşdirək. İnsan ən çox hansı canlılara oxşuyur? Nəyə görə biz onları bu canlılara daha çox oxşadırıq? Bax, bu suallara cavab tapmaqdan ötürü, yəni biz insanın təkamülü deyilən bir mövzuya belə başlanğıcla başlayırıq ki, görəsən, bizim təkamülümüz necə baş verib. Və artıq bilirdiniz ki, insan ən çox məməllərə oxşuyur. Hətta onların skeletlərini müqayisə eləyəndə, siz özünüz baxanda bunun görəsən hansı hissələri insana oxşuyur deyə bilərsiniz. Və bura nəzər salanda, biz onların skelet şöbələrini nəzərdən keçirdəndə baxmayaraq ki, onun biri dörd ətraf üzərində gəzir, ancaq insan iki ətraf üzərində gəzir. Amma onların xüsusiyyətlərini deyəndə, bunların elə skeletinin özündə bəzən baxırsan ki, çox oxşarlıq var. Misal üçün, məməllərin skeletində hansı hissələr insana daha çox oxşuyur? Desələr, biz deyərik elə ən birinci, biz öyrənmişik ki, məməllərin boyun fəqərələrinin sayı 7-dir və insanın da boyun fəqərələrinin sayı 7-dir. Və yaxud da onların, əgər biz onurğa sütununa nəzər salsaq, deyəcəyik ki, onurğa sütunu bəzi siniflərdə olduğu kimi, məməllərdə də belədir, ibarətdir. Boyun, döş, bel, oma, ancaq bəzi canlılarda biz quyruq deyirik, bəzi canlılarda isə büzdüm deyirik. Və məməllərin də bir qismində axırıncı şöbə büzdüm adlanır, yəni quyruq rudimentə çevrilib, artıq siz rudimentin nə olduğunu bilirsiniz və büzdüm sümüyü qalıbdır. Və yaxud da məməllərdə çanaq qurşağına nəzər salanda insandakı çanaq qurşağı kimidir və s. Deməli, bu onu göstərir ki, məməlilər insana daha çox oxşayan canlılardır. Daha çox oxşayan, deməli, sinif nümayəndələrini nəzərdən keçirdəndə bunları biz görürük. Onda gəlin yenə bir sual verək. Yalnız skeletdə mi oxşarlıqlar var? Yoxsa insanla məməlləri oxşadan daha başqa xüsusiyyətlər də var? Uşaqlar, insanı məməllərə oxşadan bir sıra xüsusiyyətlər sadalaya bilərik. Məsələn, deyək ki, dişlərin diferensiasiya etməsi, yəni kəsici azı və köpək dişlərin olması. Boyun fəqərəsini qeyd elədiniz. Onlarda tükörtüyünün olması, plasentanın olması. Bunları mən götürəndə, deməli, bunlar məməllərə oxşuyur. Ancaq elə xüsusiyyətlər var ki, bütün məməlilərdə olmaya bilər. Misal üçün deyək ki, onda bəs mən hansına oxşadım ki, daha çox oxşarlıq tapım. Aydın olur ki, məməllərdən insana ən çox oxşayan primatlar dəstəsidir. Yəni, siz artıq onları tanımısınız, bilirsiniz ki, burada primatlarda insana bənzər meymunlar var. Həmin meymunlar insana daha çox əlamətləri ilə oxşardılar. O meymunlar hansılardır? Biz dörd meymunun adını çəkirik. Yəni, burada bizim gördüyümüz alimlər insanın əmələ gəlməsini hətta sadalayanda deyirlər ki, insanın əcdadı meymunlardır. Bunu kim deyib? Bunu birinci deyən Carol Linney idi. Carol Linney-in adını siz bilirsiniz.
Ve bilirdiniz ki, ilk dəfə olarak sələflərinin təklif elədiyi ikiqat latın adlarını elmə gətirib, o insanı insana bənzər meymunlarla, ümumiyyətlə meymunlarla bir dəstədə yerləşdirib, süni sistem yaradı və s. Deməli, burada Karl Linney'in xidmətinin biri o oldu ki, ilk dəfə olaraq o qeyd elədi ki, insan heyvan mənşəlidir. Biz bunu niyə deyirik ilk dəfə? Çünki aydın olur ki, insanın əmələ gəlməsi haqqında müxtəlif fikirlər var. Biz indi deyirik ki, heyvan mənşəlidir. Amma bəzi insanlar bunu qəbul eləmir. Bilirsiniz ki, bir qisim insanlar insanın ilahi qüvvə tərəfindən yaradıldığını, bir qisim insanlar isə bizim dediyimiz kimi heyvan mənşəli olduğunu israr eləyirlər. Biz indi çalışırıq ki, deyək ki, insan heyvan mənşəlidir. Bunu birinci Linney insana bənzər və yaxud da ümumiyyətlə meymunlar bir dəstədə yerləşdirəndə bu o istədi bunu desin. İkinci, Jean-Baptiste Lamarck. Lamarck belə bir fikir söylədi. İnsanın əcdadı ilk dəfə ağacdan yerə düşüb meymuna bənzəyən heyvanlar olub ki, onlar başlayıblar sürü halında yaşamağa. Bu da onun fikridir. Yəni, o da ispat eləməyə çalışır ki, insan heyvan mənşəlidir. Və yaxud da biz Charles Darwin haqqında çox məlumat almışıq. Darwin özünün 1871-ci ildə yazdığı İnsan əmələ gəlməsi və cinsi seçmə əsərində göstərir ki, insan heyvan mənşəlidir. Onun dediyi fikirləri Friedrich Engels, yəni bunun haqqında indi çox da məlumat verilmir, bu alim isə, siyasi xadim isə necə adlandırsaq, deyir ki, insan meymundan əmələ gəlib. Bax, bu fikrə, axırıncı bu deyir ki, ispat eləməyə çalışır ki, bəli, Darwinin fikirləri ilə mən razıyam, insan heyvan mənşəlidir. O, meymunun insana çevrilməsi və yaxud da lap dəqiq desək, meymunun insana çevrilməsində əməyin rolu əsərini işləyir, hazırlayır 1896-cı ildə və qeyd eləyir ki, insan doğrudan da heyvan mənşəlidir. İndi buna bəzi insanlar inanır, bəzi insanlar inanmır. Amma biz onların dediyi baxışları davam elətdiririk və indi gəlirik ki, doğrudan mı onlar bunu deyirdilər ki, heyvan mənşəlidirlər, nəyə əsasən deyirdilər və indi araşdırmamızı davam elətdirək ki, aparaq ki, insana ən çox oxşayan insana bənzər meymunlardır. Bu meymunlardan biz adlarını çəkəcəyimiz 4 meymundur dedik. Nələrdir? Hibbonlar, orangutanlar, gorillalar və şimpanzelər. Bunların ümumiyyətlə götürəndə insana oxşar əlamətləri nədir? Məməllərə saydığımız əlamətlərin hamısı bunlarda var. Yəni, dedik ki, insan məməllərə oxşardır. Ancaq bunlarda insana daha çox əlamət, yəni daha çox oxşarlıq görülür. O oxşarlıqlar nədir? Bunların mimiki əzələləri var. Yəni, üzlərində hisslərini ifadə elətdirə bilirlər. Onların belində, yəni sayırıq ki, belində, omasında və s. də eyni qaydada gəlirik. Amma biz deyirik ki, insanın da, onların da boynunda 7 fəqərə var. İkinci, döş fəqərələrinin sayına gələndə, bizdə döş fəqərələrinin sayı 12-dir, onlarda 12 bəzən 13, yəni 12-13 rəqəmini götürürük. Gəlirik, misal üçün, oma fəqərələrinin sayı, deyirik ki, onlarda 5-6-dır. Bax, bu onu göstərir ki, bunların onurğa sütununda bizə daha da yaxınlıq var. Və yaxud da onların dırnaqları yastıdır. Onların da 4 qrup qanı var. Onların da dişləri diferensiasiya eləyib. Kəsici, köpək, azı, amma sayı insanınki qədərdir. Və onların, deməli, bu xüsusiyyətlərini götürəndə deyirik ki, meymunlar insanlara daha çox oxşardır. Amma bütün meymunların, yəni bizim göstərdiyimiz bu 4 meymunun, 4-ünün də bütün cəhətləri dediyimiz qaydada ən çox oxşamır. Hansı insana ən çox oxşuyur? Hansı insanın birbaşı əcdadıdır söhbəti meydana çıxanda? Heç birini insanın birbaşı əcdadı götürmürlər. Amma əlamətləri sadalayanda deyirlər ki, misal üçün burada şimpanzeni görürük,
Şimpanze hansı xüsusiyyətlərinə görə insana daha çox oxşuyur? Uşaqlar, hətta müəyyən olunub ki, onların nukleotid ardıcıllığı 91% insanınki kimidir. Onların kəlləsinin quruluşuna baxanda, ətraflarının ölçüsünə baxanda insana daha yaxındır. Və yaxud da ikinci hibbona baxanda, onlarda yastı döş qəfəsinin olması, onlarda və başın kəllənin hamar formada olması insana daha çox yaxındır. Və yaxud da gorilliya nəzər salanda, gorillada onun ətraflarının ölçüsünə görə, çanağının quruluşuna görə insana daha çox yaxın olur. Orangutana nəzər salanda, onlarda insanda olduğu kimi 12 cüt qabırğa var. Deməli, biz hansı meymunun insana daha çox oxşadığını deyə bilmirik. Bunların hərəsinin bir xüsusiyyəti insana daha çox oxşuyur. Ona görə də biz meymunların bu sadaladıqlarımızın insana birbaşa əcdadı olmadığını qeyd edirik. Və insan bilirik ki, bioloji varlıqdır, eyni zamanda sosial varlıqdır. Yəni, biz onu meymunla götürə bilmərik ki, bunlar eynidirlər. İnsanın özünü fərqləndirən cəhətləri var, siz bunları bilirsiniz və dərslərimiz davam elədikcə yenə də bununla tanış olacaq. Onda bizə sual verirlər ki, bəs biz görəsən insanın təsnifatı vahiddə yerini necə müəyyənləşdiririk? Bunu siz bilirsiniz, amma gəlin bir daha buna nəzər salaq. Yəni, biz əgər insanın təsnifatda yeri nədir deyəndə, artıq heyvanlar aləminə aiddir, xordalılar tipinə aiddir və bunların məməlilər sinfinə aid olduğunu bilirsiniz. Dönə-dönə qeyd elədik ki, bunlar primatlar dəstəsinin nümayəndəsidir və sonra gəlir bunun fəsiləsi insanlar, homonoidlər demişdiniz siz bunlara. Ondan sonra gəlir bunun cinsi, insan cinsi. Sonra isə gəlir bunun növü, dərrakəli insan, yəni homo sapiens. Biz bax bununla da insanın heyvan mənşəli olmasını bir növ alimlərin fikirləri ilə araşdırıb deməyə çalışdıq. Növbəti dərsimizə qədər çalışmalarınıza baxsanız, orada maraqlı çalışmalar da var. Ümid varam ki, onları eləyib müəllimlərinizlə müzakirə aparacaqsınız. Sağ olun, növbəti dərsimizə qədər. Salam, əziz şagirdlər. Bugün biz sizinlə alkinlərin kimyəvi xassəsi mövzusunu öyrənəcəyik. Gördüyünüz bu şəkillərdə qapı, pəncərə, yəqin ki, maraqlıdır ki, bu şəkilləri biz niyə sizə göstəririk? Bugün danışacağımız dərsdə, yəni alkinlərin kimyəvi xassələrində alınacaq maddələrdən necə, hansı maddələr alınacaq, hansı kimyəvi xassəsinə əsasən bu qapı pəncərələrin o xassələrlə nə əlaqəsi olacaq, bunu artıq mövzunu tam öyrənib qutarandan sonra siz başa düşəcəksiniz. İndi isə gəlin əvvəlcə mövzunu öyrənək, sonra görək bizim bu günkü dərsimizlə bu qapı pəncərələrin nə əlaqəsi var. Demək, alkinlərin kimyəvi xassələrinə nəzər saldıqda onların molekulunda üçqat rabitənin xüsusiyyətlərinə nəzər salmaq lazımdır. Yəni, ilk növbədə üçqat rabitənin xüsusiyyətini bildikdən sonra biz onların kimyəvi xassələrini daha dərindən bilmiş oluruq. Demək, alkinlər üçün uşaqlar digər doymamış karbidrogenlərdə olduğu kimi birləşmə, sonra oksidləşmə, yanma, müəyyən maddələrdə polimerləşmə reaksiyaları xarakterikdir. Amma digərlərindən fərqli olaraq bunlarda həm də əvəzetmə reaksiyaları da var. Gəlin əvvəlcə birləşmə reaksiyalarına baxaq. Birləşmə reaksiyalarında 2P rabitəsi olduğuna görə bu mərhələlərlə gedəcək. Əvvəlcə onlar demək 2 qat rabitəli, sonra isə doymuş karbidrogenlərə çevriləcəklər. Və burada görürsüz etin verilib və 1 mol hidrogen birləşdirib etinə çevrilir. Sonra isə etin də özünə 1 mol hidrogen birləşdirərək etana çevrilir. Əgər reaksiya tənliyini ümumi şəkildə yazsa, gördüyünüz kimi demək asetilindən etanı almaq olar. 2 mol
hidrogen birləşdirməsi nəticəsində. Yadınızda saxlayın uşaqlar, bütün doymamış karbidrogenlərdə birləşmə reaksiyaları, yəni hidrogeni birləşdirmə reaksiyaları katalizatorun iştirakı ilə gedir. Bundan əlavə, alkin sırası karbidrogenləri digər doymamış karbidrogenlərdə olduğu kimi həm hidrogeni, həm halogeni, həm hidrogen halogenidir, həm də suyu birləşdirirlər. Artıq hidrogeni birləşdirmənin necə olduğunu gördük. İndi isə keçək halogeni birləşdirməsinə baxaq. Məsələn, etin 1 mol brom birləşdirəndə doymamış karbidrogenlərin dihalogeni törəmələrinə çevrilir. Burada da mərhələlərlə gedir. Sonra isə artıq doymuş karbidrogenlərin halogenli törəmələrinə çevrilir. Və burada adi şəraitdə gedir reaksiya. Və gördüyünüz kimi əvvəlcə 1-2 dibrom etan alınır, sonra isə 1-1-2-2 tetrabrom etan alınır. Bu reaksiya alkinlərin də keyfiyyət reaksiyası hesab olunur. Çünki bunların əvvəlki dərslərimizdən artıq sizə məlumdur ki, doymamış karbidrogenlər bromlu suyu rəngsizləşdirir. Bu isə onların keyfiyyət reaksiyalarından biridir. Bunun da səbəbi burada 2 pir abitəsinin olmasıdır. Və beləliklə bromlu su rəngsizləşir. Keçək növbəti xassələrinə baxaq. Burada isə artıq poliar tipli birləşmələr, yəni poliar tipli molekulların birləşmə reaksiyaları verilib və gördüyünüz kimi asetilen 1-1 mol nisbətində hidrogen xloridi özünə birləşdirib vinil xloridə çevrilir. Vinil xlorid polimerləşməyə uğrayır və bu praktiki əhəmiyyət kəsb edən bir maddədir. Demək, molekulunda bu iki qat rabitənin olması nəticəsində digər iki qat rabitəli karbidrogenlər kimi onlar da polimerləşmə reaksiyasına uğrayır. Və bu vaxtı polivinil xlorid əmələ gəlir. PVX. Bax, bu maddə uşaqlar çox qiymətli, praktiki əhəmiyyətə malik olan maddədir. Bu maddədən plastik qapı pəncərələrin hazırlanmasında, asma tavanların hazırlanmasında, jalüzlərin hazırlanmasında, müəyyən örtüklərin hazırlanmasında istifadə olunur. Çünki bu plastik maddə yüksək mexaniki təsirlərə davamlı olan maddədir. Yəqin ki, artıq siz başa düşdünüz ki, biz nəyə görə dərsin əvvəlində qapı pəncərə şəkillərini sizə göstərdik. Demək, səbəb o idi ki, asetilenin poliar tipli molekul, yəni hidrogen xloridi 1-1 mol nisbətində birləşməsindən alınan vinil xlorid polimerləşir və bu polimer isə PVX adlanan bu polimer böyük praktiki əhəmiyyət kəsb edir. İndi isə keçək, baxaq görək, asetilendən fərqli olaraq qeyri-simmetrik alkinlər poliar tipli birləşmələri, yəni molekulları özlərinə necə birləşdirirlər. Bax, burada Markovnikov qaydasına əsasən gedir bu birləşmə uşaqlar. Gördüyünüz kimi hidrogen, hidrogenin sayı çox olan karbona, halogen isə hidrogenin sayı az olan karbona birləşir. Artıq Markovnikov qaydasını siz bundan əvvəlki dərslərimizdən bilirsiniz. Beləliklə, 2 brom propen əmələ gəlir. Yəni, burada doymamış karbidrogenlərin halogenli törəməsinə çevrilir. Sonra asetilen və onun homologları dediyimiz kimi suyu birləşdirir. O da poliar tipli molekuldur və suyu birləşdirəndə mütləq civə duzlarının iştirakı ilə gedir. Burada onlar katalizator rolunu oynayır və turş mühitdə gedir. Əvvəlcə alınır aralıq məhsul vinil spirti və bu iki qat rabitəyə birləşmiş OH qrupu mütəhərrik olduğundan, davamsız olduğundan asanlıqla çevrilir sirkə aldehidinə. Deməliklə, uşaqlar yadımızda saxlayırıq ki, civə duzlarının iştirakı ilə turş mühitdə alkinlər asetilen özünə 1 mol su birləşdirəndə sirkə aldehidinə çevrilir. Bu reaksiyanın ilk dəfə Kucherov kəşf etdiyinə görə, apardığına görə reaksiyanın adı Kucherov reaksiyasıdır. İndi isə keçək digər alkinlərin civə duzlarının iştirakı ilə özlərinə su birləşdirmə reaksiyalarına baxaq. Burada artıq məsələ biraz fərqlidir. Gördüyünüz kimi bundan əvvəlkində, yəni təkcə asetilendə aldehid alınır. Burada isə aseton, yəni keton qrupu maddələri alınır. Bu maddələrlə biz 11-ci sinifdə geniş və ətraflı tanış olacağıq. Burada da gördüyünüz kimi propen 1 mol su birləşdirir, civə duzlarının iştirakı ilə turş mühitdə asetona çevrilir. Yəni ketonlar əmələ gəlir, digər alkinlər də ketona çevrilir, yəni su birləşdirəndə. İndi isə uşaqlar keçək alkinlərdə
digər doymamış karbidrogenlərdən fərqli bir xüsusiyyəti olan dimerləşmə və termerləşmə reaksiyalarına baxaq uşaqlar. Bunlar üçün bax bu reaksiya xarakterikdir. Demək gördüyünüz kimi burada mis bir xloridin və amonium xloridin məhlulundan asitlini keçirdikdə o dimerləşir və vinil asitlinə çevrilir. Vinil asitilin də böyük praktiki əhəmiyyət kəsb edən maddədir. Bunu artıq biz din karbidrogenlərində sintetik kauçukların alınmasından tanışdı bizə və gördüyünüz kimi vinil asitilində 3 dənə piri abitəsi var, biri burada, 2 dənəsi isə burada və katalizatorun iştirakı ilə o 1 mol hidrogen xlorid birləşdirərək asanlıqla xloroprenə çevrilir. Xloroprenindəki necə maddə olduğunu və hansı praktiki əhəmiyyət kəsb etdiyini artıq bundan əvvəlki dərslərimizdən bilirsiniz. Burada isə uşaqlar, qızdırılmış borudan asetilen keçirilir aktivləşmiş kömürün iştirakı ilə. Mütləq burada temperatur olmalıdır, yəni boru tam qızmalıdır və aktivləşmiş kömürdə olduqda asetilen trimerləşir. Yəni 3 mol asetilen benzola çevrilir. Benzol da siklik quruluşlu doymamış karbidrogenlər sintinə aiddir. Bunu da gələcək dərslərimizdə geniş və ətraflı öyrənəcəyik. Bütün karbidrogenlər kimi, bütün üzvü maddələr kimi alkinlər də yanma və oksidləşmə reaksiyalarına daxil olurlar. Burada gördüyünüz kimi asetilen oksigendə yanır və karbon qazı su əmələ gəlir. 2 mol asetilenə 4 mol, yəni 1-in 2 nisbətində bu reaksiyaya gedir. Yəni 2 mol asetilen yananda 4 mol karbon qazı ayrılır. Uşaqlar, bu reaksiya oksigenli mühitdə, yəni havada yox, sırf oksigenlə aparlarsa, burada 3000 Selsiyus dərəcə istilik ayrılır. Və ona görə də bu istiliyin ayrılmasından istifadə edərək bu reaksiyadan bir çox demək, praktiki əhəmiyyət kəsb edən məsələlərin aparılmasında istifadə olunur. Yəni, metalların kəsilməsində, qaynaq edilməsində asetilenin oksigenli mühitdə yanmasından istifadə olunur. İndi isə keçək oksidləşmə reaksiyalarını uşaqlar. Oksidləşmə reaksiyaları, bunlarda 2 pi rabitəsi var və bunlar da digər doymamış karbidrogenlər kimi kalium permanganatı, kalium dixromatı məhlulunda oksidləşirlər və demək olar ki, kalium permanganatı rəngsizləşdirirlər. Biz bilirik ki, kalium permanganatı rəngsizləşdirmək bütün doymamış karbidrogenlərin keyfiyyət reaksiyasıdır. Eləcə də bunlarda kalium permanganat məhlulunu rəngsizləşdirmək bunlar üçün keyfiyyət reaksiyası sayılır. Burada kalium permanganatın bənövşə rəngi yoxa çıxır və burada qəhvəyi rəngli çöküntü əmələ gəlir. Bu isə mangan 4 oksiddir, bilirsiniz, həmin o qəhvəyi rəngli çöküntü. Sadəcə burada qısa yazmışıq. Gördüyünüz kimi asetilen oksidləşərək oksalat turşusuna çevrilir. Digər alkinlər, yəni asetilen sırası karbidrogenlər isə oksidləşəndə iki müxtəlif karbon turşusu əmələ gələ bilir. Məsələn, gördüyünüz kimi burada 3 qat abitə qırılır propində və qarışqa turşusuna, sirkə turşusuna çevrilir. Demək, digər alkinlər də karbon turşularına oksidləşirlər və biz buradan görürük ki, bunların əvvəlki DN və eten sırası karbidrogenlərindən fərqli olaraq, məsələn, eten sırası karbidrogenləri oksidləşəndə hansı məhsul alınırdı uşaqlar? Yadınızdadırsa, 2 atomlu spirtlər alınırdı. Sonra DN karbidrogenləri oksidləşəndə yenə çox atomlu spirtlər alınırdı. Burada isə artıq karbon turşularına oksidləşirlər və bunları mütləq yadda saxlamaq lazımdır. Bunlarda əvəz etmə reaksiyalarına baxaq. Demək, DN karbidrogenlərindən, eten sırası karbidrogenlərindən fərqli olaraq asetilen sırası karbidrogenlərində əvəz etmə reaksiyaları mövcuddur. Yadınızdadırsa, doymuş karbidrogenlərdə də əvəz etmə reaksiyaları var idi uşaqlar. Bunlarda da əvəz etmə reaksiyaları var. Burada amma əvəz etmə reaksiyaları səbəbi 3 qat rabitə daha çox polyar olduğuna görə, yəni 3 qat rabitəli karbon atomlarına birləşmiş hidrogen daha çox polyar olduğuna görə o asanlıqla əvəz etmədə iştirak edə bilir. Və ona görə də demək, gümüş bir oksidin amoniakda məhlulunda, çünki gümüş bir oksid suda həll olmadığına görə onu amoniakda məhlulundan istifadə edirlər və məhlul halına keçirirlər. Sonra asetilen də bu məhlulda gümüş bir asetileni də çevrilir və su ayrılır. Və gördüyünüz kimi çöküntüdür bu. Çöküntü işarəsi qoyulub. Gümüş bir asetilenid
yəni bax bu reaksiya gümüş güzgü reaksiyası deyil. Sonra başqa əvəz etmə, məsələn, mis 1 xloridin yenə amoniakda məhlulunda mis 1 asitlenid alınır. Burada da görürsünüz, hər 2-3 qat rabitiyə ilə birləşmiş karbon atomlarındakı olan hidrogenlər hər ikisi metalla əvəz olunur. Eləcə də natrium, yəni qələvi metalda bu əvəz etmə reaksiyasında iştirak edir və natrium asitlenid əmələ gəlir. Amma uşaqlar, yadınızda saxlayın. Bu asitilendə belə hər iki hidrogen atomu əvəz etmədə iştirak edir. Amma digər alkinlərdə isə artıq əvəz etmə reaksiyalarında bir hidrogen atomu əvəz olunur. Bir dənə asitilen molekulunda hər iki hidrogen atomları metalla əvəz olunur. Çünki 3 qat rabitə hər iki tərəfdən kənarda olduğuna görə, amma digər alkinlərdə isə 3 qat rabitə kənarda olanda çünki bir tərəfdən olur, amma digər tərəfdə radikal olduğuna görə, artıq oradakı hidrogen mütəhərrik olmadığına görə, yalnız 3 qat rabitəyə birləşmiş hidrogen atomu metalla əvəz olunur. Əgər 3 qat rabitə mərkəzdə yerləşərsə, bu cür alkinlər, məsələn, butin 2-də əvəz etmə reaksiyası baş vermir. Ümid varam ki, uşaqlar, bugünkü dərsi başa düşdünüz. Gəlin, indi isə öyrəndiklərimizi tətbiq edək. Gördüyünüz kimi uşaqlar, etan, etilen və asitilenin kimyəvi xassələrini müqayisə edərək, uyğun ifadələri aşağıdakı Venn diagramına qeyd edin. Bunları bir-bir yerləşdirək. Birinci deyir, doymuş birləşmədir. Artıq bildik ki, biz etan nə idi uşaqlar? Doymuş birləşmədir. Çünki burada pi rabitəsi yoxdur. Bunu artıq siz əvvəlki dərslərimizdən bilirsiniz. İkinci, oksiləşməsindən 2 atomlu spirt əmələ gəlir. İndicə dərs izah edəndə mən dedim ki, eten sırası karbidrogenləri və əvvəlki dərslərimizdə də demişdik ki, eten sırası karbidrogenləri oksidləşəndə 2 atomlu spirt əmələ gəlir. Ona görə ikinci tapşırığı bura yazacaq. Sonra gördüyünüz kimi burada deyir ki, mis 1 xloridin amoniakdan məhlulu ilə reaksiya daxil olmur. Mis 1 xloridin amoniakda məhlulu ilə reaksiya daxil olmayanlar təbii ki, etan və etilendir. Ona görə 3-ü bura yazacağıq. Çünki mis 1 xloridin amoniakda məhlulu ilə reaksiya daxil olan asitilendir. Sonra uşaqlar bromlu suyu rəngsizləşdirir. Bromlu suyu rəngsizləşdirir doymamış karbidrogenlər. Biz artıq bilirik ki, pi rabitəsi olan karbidrogenlər bromlu suyu rəngsizləşdirir və keyfiyyət reaksiyalardır. Və 4-cü də bura yazacağıq. Sonra burada görürsünüz, 1 molunun yanmasından 2 mol karbon qazı əmələ gəlir. Uşaqlar, istər etilen, istər etan, istər də asetilen. Hər biri yananda birin, yəni 2-yə mol nisbətində karbon qazı əmələ gəlir. Ona görə də 5-ci bəndi bura yazacağıq. 6-cı deyir ki, su ilə reaksiyasından sirkə aldehidi alınır. Bu artıq indicə keçdik biz onu, Kucherov reaksiyasıdır. Bu, asitilinə aiddir. 7-ci-də isə əvəz etmə reaksiyalarına daxil olur. Əvəz etmə reaksiyalarına mən dedim yenə sizə əvvəl bayaq dərsi izah edəndə, öncə dərsimizi izah edəndə dedim ki, doymuş karbidrogenlər və bir də asitilin sırası karbidrogenləri əvəz etmə reaksiyalarına daxil olur. Ona görə də biz 7-cini bu ikisinin, yəni etan və asitilinin kəsişmə nöqtəsindən yazacağıq. Beləliklə, uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ümid varam, dərsi başa düşdünüz və tapşırığın yerdə qalanlarını da özünüz işləyərsiniz. Sağ olun, uşaqlar, gələn dərslərə qədər. Hello, dear 10th graders. I welcome you in my today's lesson. In our previous lesson, we spoke about different international environmental organizations, and today we are going to make predictions. We'll be talking about future. The topic of our today's lesson is the vision of the life 50 years on. So let's get started. Let's start with new words, with word file. Our first word is access. Access is a way of entering or reaching a place. The second word is footprints. Footprints, carbon tracks, carbon traces, signs.
Compensate. Compensate is pay back and reduce the bad effects of damage. Demand. In British English, we say demand. In American English, we say demand. Demand is a very firm request for something when something is needed by someone. Okay, then. Destination. A place where someone is going or someone is being sent. Fuel. Fuel is any material that produces heat or power, usually when it is burnt. Prevent, to stop somebody from doing something. Standby, waiting, reserve service, available. Vision is a power of seeing and the sense of sight. Okay, dear students, have you ever been interested in what our future, in what our life will look like in 2050? Let's see what scientists predict. Get acquainted with their predictions. So, scientists think that in 2050, people will live longer and they will remain healthy. The geneticist Francis Collins says that they will be able to find out any person's genetic code and they will do their best to treat and to prevent illness in that individual. And by 2050, the most important question for humanity might not be how long will people live, but how long will people want to live. Well, dear students, you are given exercise number one. Scientists make predictions regarding what our future will be in 2050, in 2050. Let's get acquainted with them. Water shortages will be one of the most serious environmental problems. Agriculture is changing as people are trying to grow their fruits and vegetables because they want to export them. And this uses a lot of water. Demand for water will increase by now and 2050, and there could be serious shortages. About transport, cars will go on new and good petrol. Cars will run very fast and they will have computers so that the computers will control their speed and there won't be any accidents. Today, all cars use GPS, global positioning system, and thanks to this system, drivers are directly taken to their destination. And by 2050, even cars will be manipulated, will be controlled by computers that will take you to your destination. Now let's speak about entertainment. By 2050, all TV channels will have disappeared. You will be able to choose your own program from the menu, and the computer will directly send the program on the television. Today, we use World Wide Web to read the news stories, to watch pictures on the computer thousands of kilometers away. By 2050, music, all newspapers, computers, books will come to us by computers. Okay, and what about technology? Robots will be everywhere. You know, today some factories, for example, in Japan, in Italy, people use robots because they carry out very hard work in car production. And the scientists predict that by 2050, robots will be everywhere, in schools, in shopping malls, in nursery schools, in kindergartens, in just offices, everywhere. We have another exercise, exercise number one, on page 147. Dear students, we have to get acquainted with these reading passages. We have to get acquainted with the predictions, and then we have to express our own attitude to their words and make predictions as well. On completing this exercise, we'll do another exercise that is given below your text. So, the first person is Sir David King. He is a scientific advisor. David King thinks that if we don't reduce carbon emissions,
our planet Earth will become warmer. The polar ice will melt, and the oceans will rise, and cities like London and New York will disappear under water. Antarctica will be only the suitable place for humans' life, and the rest of the world will be too hot. If you remember, in our previous lessons, we spoke about greenhouse gases, about greenhouse effect, and scientists are skeptic. They think that it's unlikely that such an intricate system will be affected by a small unit as greenhouse gases. And if we reduce the emission of greenhouse gases immediately, we'll probably not be able to halt any changes within the short period of time. But of course, we should slow down the emission of carbon gases. The second person is a physicist, Richard Gott. Richard Gott thinks that the Earth will suffer from a catastrophe. Unfortunately, many people will disappear as dinosaurs and as hundreds of other species. And the best way to stop people from extinction is to start a new colony on Mars. And he thinks that actually it's not just predictions for future, it's a plan for future. Dear students, if you have heard about Elon Musk, colonizing Mars may be very dangerous or highly ridiculous, but he will want to do it anyway. If there is something terrible on the planet Earth, we all must have our insurance for life as a whole, Elon Musk thinks. And he gave this information on a virtual conference dedicated to Mars, and it happened on August 31st in 2020. And the third person, Helen Heber-Katz. Helen Heber-Katz, a biologist, thinks that we'll be able to replace humans' body as the damaged parts of a washing machine or of a car. And in 5 years, we'll be able to grow fingers, and in the future, we'll be able to grow arms and legs. As the geneticist Francis Collins said that, in future, they will be able to find the person's genetic code, and then they will do their best to treat and just prevent illness in that individual. As you see, dear students, and if our medicine is advanced and if it develops rapidly, the humanity will benefit from it. As you know, we have a lot of wounded people as a result of Second Karabakh War, and you know that we have a lot of wounded people. If we have such a chance to grow fingers, for example, to grow arms and legs, I think that we'll only benefit from it. Okay? Then, and the fourth person, Peter Norvig, director of research at Google. Let's see what he thinks. Today, we have an access to billions of programs, to billions of pages of text on the internet. And in the future, he thinks that computers will provide us with useful information, and they will suggest us something interesting, reasonable things, and computers will be much more intelligent, and they will help people to make decisions, to solve problems, to create something, and computers will discover a lot of things on their own. And how do you think? Which of these predictions is likely to be true? Of course, we can't say for 100%, we can't be sure, but again, I just want to say that if, as Ellen Heber-Katz, biologist, said that we'll be able, if we are able to grow fingers or arms, we just will be able just to benefit from it. The humanity will benefit. And what about colonizing on Mars? And if Elon Musk is highly confident, I think that it's likely to be true. Well, let's go on. We have exercise number 2, as I told you.
Below our text, we are given exercise number 2. You have to match the opinions AF with the expert's ideas 1 and 4 above. There are some opinions you don't need. So, who hopes that people will go and live on another planet in case there is a terrible disaster on the Earth? If you remember, it was the second speaker. Physicist. Okay, then. And who thinks that computers will find things out without the human's help? If you remember, it was our last speaker. And who predicts that the human race will become extinct? Okay? The second speaker, if you remember. Who thinks that we'll be able to communicate directly with search engines and they will tell us what we need to know? This is not given in our reading passage. So we put a dash here. And then, who thinks that the coldest place on the Earth might one day have the best climate for humans? If you remember, it was the first speaker, David King. Okay, and the last one. Who predicts that medical advances will allow us to grow new limbs? It was the third speaker, biologist, Ellen Hasper Katz. Okay, well, these students, so we don't know what awaits us, and that was just predictions of our scientists, these students. And I think that everything is in our hand. Our future is in our hands. If we take care of our planet, if we solve our environmental problems, and if we do our best, if we just if we try to solve ecological problems, I think that we'll be able to survive and preserve our planet for future generations. And this is your assignment, dear student. Exercise number 2, page 149, read some of the predictions scientists have made about climate change and complete them with a word from the books. Thank you very much for your attention. And in the end, I would like to remind you about coronavirus disease that has changed our life, that has made our life very surreal. So take care, eat nutritious diet, wear masks when around people, and keep social distance. Bye-bye, see you next time. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimizde artık yeni bir bölmeye başlayacak. Bu bölmemizin adı ise dünya ehalisidir. Dünya ehalisiyle bağlı bölmemizin ilk mevzusu ehali artımı ve onun yarattığı problemlerle bağlıdır. Bu ders sayesinde siz ehalinin təbii artımının yarattığı problemleri təhlil edəcək, eyni zamanda təbii və mexaniki artımın iqtisadi nəticələrini müəyyən etməyi bacaracaqsınız. Siz aşağı siniflərdə əhalinin artımı, azalması, təbii artım, mexaniki artımla bağlı bir sıra məlumatlar əldə etmişsiniz. Gəlin ilk öncə onları xatırlayaq və daha sonra mövzumuzun izahına keçək. Əhalinin artımı əsasən iki istiqamətdə ölkələr üzrə formalaşa bilər. Birincisi təbii artım, ikincisi mexaniki artımdır. Təbii artım əhalinin 1000 nəfərinə görə doğulanlar və ölənlər arasındakı fərqə deyilir. Mexaniki artım isə ölkəyə gələnlər və gedənlər arasındakı fərqə deyilir ki, bu da əhalinin sayının artmasında mühüm rol oynayır. Və bu artım göstəriciləri istər müsbət, istər mənfi kəmiyyətə malik ola bilər. Müsbət kəmiyyətə malikdirsə, əhalinin artımı çox, mənfi kəmiyyətə malikdirsə, əhalinin artımında azalmalar müşahidə oluna bilər. İlk öncə gəlin, biz yer kürəsində əhalinin artması ilə bağlı olan və bugünkü dərsimizi əhatə edən sual ətrafında düşünək və həmin suala cavab əsasında mövzumuzun izahına keçək. Əhalinin artımı hansı problemlərin yaranmasına səbəb ola bilər? Və biz yer kürəsində əhalinin artımının gedişatını izləyən beynəlxalq təşkilat olan BMT-nin tərkibində əhali fondu adlanan bir qurum vardır ki, bu qurum həmin artım göstəricilərinin təhlili ilə məşğuldur. Və orada əhalinin artım dinamikasının illər üzrə necə gedişli olmasını müşahidə edirlər və eyni zamanda onunla bağlı müxtəlif beynəlxalq əhəmiyyətli proqramlar və layihələr hazırlayırlar. Və yer kürəsində əhalinin sayının 1820-ci ildən
2016 ile kadar ve hal-hazırda da bu proses devam edir, hansı göstericilerinin değişmesini, yani biz bu cedvele esasen onu müeyyen edebilir ki, 1 milyard insanın artması için lazım gelen illeri biz burada müşahede edirik. Yer küresinin 1 milyard əhalisinin olduğu il təxminən 1820-ci ilə təsadüf edir. 2 milyard əhali olmaq üçün 1927-ci il burada göstermiştir. Yani arada 1 milyard artmaq üçün, yani 1 milyarddan 2 milyarda keçid etmək üçün 107 il lazım olmuş. Lakin biz göstəricilərin gedişatını izləyəndə müşahidə edirik ki, 7 milyard əhalinin olması üçün, məsələn 6 milyarddan 7 milyarda keçid üçün yenidən 1 milyard əhali artması lazım idi ki, bunun üçün 12 il vaxt keçmişdir. Yəni artıq biz müşahidə edirik ki, get-gedə əhalinin sayının sürətli artımı artıq illər arasındakı fərqin azalmasına səbəb olur ki, və nəticədə yer kürəsində əhalinin sürətli artımı artıq müşahidə olunur. Və bununla bağlı Malthus nəzəriyyəsi mövcuddur və Malthus nəzəriyyəsinə görə əhalinin sayı həndəsi silsilə ilə, əhalinin ehtiyacı duyduğu qidaların həcmi isə ədədi silsilə ilə artır və burada da biz həmin artımın nə qədər sürətli getdiyini müşahidə edirik. Və yer kürəsində əhalinin çox olduğu, məsələn, New York şəhəri üzərində biz burada bir təsvir görürük. 1900-cü ildə New York şəhərinin mərkəzi küçələrində insan sayının sıxlığı nə qədər az olması biz burada təsvirdə onu aydın şəkildə görürük və 2019-cu ildə artıq sıxlığın nə qədər dəyişməsi müşahidə olunur. Bu yalnız New York şəhərində yox, dünyanın demək olar ki, bütün böyük şəhərlərində eyni halı biz müşahidə eləyə bilərik. Hətta Azərbaycanın özündə bilə biz Bakı şəhərinin keçmiş təsvirləri ilə müasir təsvirləri arasında əhali sıxlığında nə qədər kəskin fərqin olmasını müşahidə edirik. Və biz yer kürəsində əhalinin artımı ilə bağlı olan, yaranan bir sıra problemləri müşahidə edə bilərik, eyni zamanda səciyyələndirə bilərik. Əhalinin yüksək təbii artımı əsasən inkişaf etməkdə olan ölkələrdə baş verir və orada yaranan problemlər nələrdən ibarətdir? İlk öncə, təbii artım təbii ki, əhalinin sayının kəskin artmasına səbəb olur. Ekoloji fəlakətlər formalaşdırır, yəni ətraf mühitlə bağlı artıq insanlar daha çox olduğuna görə məskunlaşan ərazilərin sahəsinin artması, eyni zamanda təbii ehtiyatlardan istifadə son nəticədə ekoloji fəlakətlərin olmasına gətirib çıxardır. Eyni zamanda keyfiyyətsiz tibbi xidmət və xəstəliklərin artması da həmin xüsusilə də inkişaf etməkdə olan ölkələrdə, təbii artımın çox olduğu ölkələrdə bu daha yaxşı özünü göstərir. Əhalinin kütləvi savadsızlığı, təbii ki, əhalinin sayı artdıqca orada da müəyyən çatışmazlıqlar, problemlər, eyni zamanda təhsil problemləri də yarada bilər və əhalinin kütləvi savadsızlığına səbəb ola bilər. Yoxsulluq problemi yaranır, müharibələrə səbəb olur, təbii ehtiyatların tükənməsi, onlara olan ehtiyacın çoxalması və nəticədə müxtəlif maraqların toqquşmasına gətirib çıxardır ki, bu da müharibələrin yaranmasına səbəb olur. Eyni zamanda aclıq problemi də formalaşır ki, biz bunu aydın görə bilərik, təbii artımın yüksək olduğu, xüsusilə Afrika ölkələrində bu özünü daha qabarıq göstərir. İnkişaf etməkdə olan ölkələrdə, hansı ki təbii artımın yüksək göstəricisinin müşahidə olunduğu ölkələrdə məşğulluq problemi də formalaşır ki, əhalinin həmin ərazilərdə işsiz qalması, xüsusilə də artıq gənc əhalinin sayının artması işsizlik probleminin yaranmasına səbəb olur və nəticədə əhalinin bir yerdən başqa yerə köç etməsi ilə nəticələnir. Və biz əhalinin yüksək təbii artımı ilə bağlı olan problemləri sadaladıq. İndi aşağı artımının da müşahidə olunduğu ölkələrdə bir sıra problemlər mövcud olur. Gəlin, onları da sizinlə birlikdə səciyyələndirək. Əhalinin aşağı təbii artımı nəticəsində əhalinin sayının azalması müşahidə olunur. Yəni, əvvəlki artım dinamikasından azalma dinamikasına keçid. Biz elə ölkələr var ki, orada əhalinin təbii artımının mənfi göstəriciyə düşdüyü göstəricilərdə müşahidə edə bilərik və orada əhalinin depopulyasiya prosesi gedir ki, bu da əhalinin sayının azalması ilə nəticələnir və eyni zamanda əhalinin sayı azalırsa təbii ki, bu, əmək ehtiyatlarının çatışmazlığına gətirib çıxardır. Əmək ehtiyatlarının çatışmazlığı
artıq orada təqaüd yaşının artmasına gəlib çıxır. Çünki biz bilirik, əgər əmək ehtiyatları çatışmırsa, deməli, yaşlı əhalinin işləməsinə ehtiyac duyulur və nəticədə onlar tez təqaüdə çıxarsa, yenə əmək ehtiyatlarında ciddi problemlər yaşanır. Nəticədə təqaüd yaşının artırılması siyasəti aparılır. Eyni zamanda həmin ölkələrdə işsizlik, yəni işə ehtiyac, işsizlik yox, işə ehtiyacın olması kənar ölkələrdən əhalinin axımına səbəb olur ki, bu da immiqrasiyanın çoxalması ilə nəticələnir. Eyni zamanda yaşlı əhalinin xüsusi çəkisi bu ölkələrdə artır. Gənc əhalinin eyni zamanda uşaqların sayında biz azalmaları müşahidə edə bilərik. Əhalinin artımının biz təbii və mexaniki olduğunu qeyd elədik. Təbii artım göstəricilərinin haralarda çox olması ilə bağlı olan bu xəritədən biz müşahidə edə bilərik ki, xüsusilə Afrika ölkələrində əhalinin təbii artımı daha çoxdur. Əhalinin təbii artımını biz yalnız 1000 nəfərə görə olan doğulan və ölənlər arasındakı fərqə görə yox, eyni zamanda faizlə də ifadə edə bilərik. Biz burada faiz göstəriciləri üzərində görürük və o faizləri biz 1000 nəfərə görə göstəriciyə də çevirə bilərik. Məsələn, 3 faiz 1000 nəfərə görə 30 nəfər deməkdir və onun da əsasən Afrika ölkələrində nə qədər yüksək olduğu, xüsusilə Asiya ölkələrində də bunun nə qədər yüksək olduğunu müşahidə edə bilərik. Və eyni zamanda mexaniki artımında çox olduğu ölkələri biz müşahidə edə bilərik və yaxud da azalmanın olduğu bu xəritədə görürük ki, artıq əhalinin get-gedə mənfi göstərici, yəni mexaniki azalma, yəni ölkədən çıxanların sayı, yəni emigrantların sayı daha çoxdur. Digərlərində isə yaşıl rəngin tündləşməsi artıq emigrantların çox yox, azalması emigrantların çoxalmasını özündə əks etdirir və dünya üzrə bu göstəricilərin paylanmasını da biz aydın şəkildə bu xəritədə görə bilərik. Dünya əhalisinin sayının sürətlə artması bir sıra problemlərin də yaranmasına gətirib çıxardı. Düzdür, biz əvvəlki slaydda orada ölkələr üzrə əhalinin təbii artımının yaratdığı problemləri qeyd elədik. İndi dünya üzrə ümumi şəkildə biz sadalasa, maddi istihlakın artması kimi biz problemlərlə üzləşə bilərik. Çünki insanlar çoxaldıqca onların tələbatları artır, tələbatlar artdıqca istihlak artır və son nəticədə təbii ehtiyatların tükənməsi ilə də nəticələnə bilər. Şəhərlərin böyüməsi problemi yaranır, ətraf mühitin çirklənməsi, təbii ki, bunlar bir-birindən asılı olan problemlərdir, həyat səviyyəsinin aşağı düşməsi, yəni adam başına düşən gəlirin aşağı düşməsi, həyat səviyyəsinin aşağı düşməsinə nəticələnir və bu da bir sıra problemləri, xüsusilə yəni insanlar arasında hətta aclıq problemlərinə qədər gətirib çıxarda bilir. Əhalinin yaş və cins tərkibinin dəyişməsi, biz yaş-cins piramidasının təhlili zamanı müşahidə edə bilərik ki, orada biz əhalinin müxtəlif yaş qrupları üzrə statistik göstəricilərini, eyni zamanda qadın kişilər arasında bu göstəricilərin payını biz görə bilərik və burada da sürətli artım artıq görürük ki, gənc əhalinin sayının çoxalması, eyni zamanda dünyada işsizlik probleminin yaranması kimi bir sıra problemlərə gətirib çıxardır. Həmçinin əhalinin sıxlığının artması. Sıxlığın artması isə ölkələr üçün demografik problemdir. Artıq biz bununla bağlı bir sıra mövzularda danışmışıq və əhalinin sıxlığının çox olması hətta cinayətkarlığın artmasına belə gətirib çıxarda bilir. Biz bu problemlərin həlli istiqamətlərinə də toxunmalıyıq. Əhalinin təbii artımı ilə bağlı, yəni əgər biz problemlərlə rastlaşırıqsa, bunun həlli yolları əsasən nədən ibarət ola bilər? Doğumun azaldılması, yəni ölkələrdə demografik siyasətin əhalinin sayının azaldılmasına yönəldilməsini biz qeyd edə bilərik. Nikah yaşının yuxarıya qaldırılması, artıq bu bir sıra ölkələrdə təcrübədən keçmiş nəticələrdir ki, biz bunları burada görürük. Az uşaqlı ailələrin üstünlüklərinin təbliği, orada da müxtəlif güzəştlərin eyni zamanda həmin ailələrə
kompensasiyaların ödənilməsi, həmçinin əhalinin tibbi marifləndirilməsi, bu da mühüm rol oynayır. Ən vacibi, yəni müasir dövrdə, yəni biz bilirik ki, əhalinin sayının sürətli artımının qarşısını ala bilmirik. Bu baxımdan boş ərazilərin mənimsənilməsi də çox böyük əhəmiyyət kəsb edir. Biz bu şəkillər üzərində də onu görə bilərik. Hal-hazırda Çinin ərazisində çox böyük sahələri tutan, xüsusilə bilirik ki, Çinin şərq hissəsi daha çox mənimsənilmişdir. Qərb hissəsində, hansı ki səhralıqlara yaxın boş ərazilərdə böyük boş şəhərlər salınmışdır ki, hal-hazırda orada məskunlaşma yoxdur. Planlaşdırılmışdır ki, 2050-ci ildən sonra həmin ərazilərdə əhalinin məskunlaşdırılmasına başlanılacaq. Temis Town, Xuan, Ordos Kangbashi və Tianduqing adlanan İri şəhərlər vardır ki, bunlar artıq salınsa da hələlik orada əhali məskunlaşması aparılmamışdır. Bu da həmin problemin həlli istiqamətində çox vacib addımlardandır. Eyni zamanda hündür mərtəbəli göydələnlərin tikilməsi də bu problemi qismən, yəni əhali məskunlaşması, sıxlığın düzdür, müəyyən yerlərdə artmasına səbəb olsa da, amma mənzil problemlərinin həll olunmasında mühüm əhəmiyyət kəsb edir. Həmçinin biz əhalinin azalması ilə bağlı problemlərin həlli yollarından da danışmalıyıq. Əhalinin fiziki və mənəvi sağlamlığının qorunması, təbii ki, biz burada əhali əgər aclıq problemi yaşayırsa, əhalinin qida ilə bağlı problemləri varsa, orada fiziki və mənəvi sağlamlığın qorunması beynəlxalq miqyasda xüsusilə Qızıl Aypara Cəmiyyəti, Qızıl Xaç Cəmiyyətinin dəstəyi ilə bu proseslər baş verir. Həmçinin ekoloji siyasətin aparılması və təbii sistemlərin bərpası da bu problemin həllində mühüm rol oynayır. Ailə, analar və uşaqlara dövlət dəstəyinin təmin olunması, sosial yönümlü layihələrin və sosial güzəşlərin tətbiqi, həmçinin gənclərin yaradıcılıq potensialını reallaşdırılması üçün şəraitin yaradılması artıq azalma ilə bağlı bir sıra problemlərin həllinə səbəb ola bilər, çarə ola bilər. Bizim bugünkü əhalinin artımı və onun yaratdığı problemlərlə bağlı olan dərsimiz bu qədərdir. Lakin ötən dərsimizdə xatırlayırsınızsa, ümumiləşdirici tapşırıqları mən sizə tapşırmışdım ki, gələn dərs üçün bunu edərsiniz. İndi istəyirəm onunla bağlı bir balaca qısa izahat verim. Həm də sizin üçün ötən bölmə üzrə ümumiləşdirilmiş bir təkrar olar. Burada ilk tapşırığımız dağ zirvələrini təbii vilayətlərə uyğun qruplaşdırın tələb olunur. Burada Orta Araz, Böyük Qafqaz, Kiçik Qafqaz, Lənkəran vilayətlərini görürük və burada zirvələri müşahidə edirik. Siz bunları əvvəlki dərslərimizdə təbii ki bilirsiniz, hansı əraziyə aiddir. Qapıcıq Zəngəzur silsiləsinə, Orta Araz vilayətinə uyğun gəlir. Böyük Kirs Qarabağ silsiləsinə, Kiçik Qafqaza uyğun gəlir. Babadağ Böyük Qafqaza uyğun gəlir. Dəli Dağ Kiçik Qafqaza uyğun gəlir. Kömürgöy Lənkəran vilayətinə uyğun gəlir. Qız Yurdu eyni zamanda Lənkəran vilayətinə. Hinal Dağ Kiçik Qafqaza, Kükü Dağ Orta Araza, Tufan Dağ Böyük Qafqaza, Dübrar isə Böyük Qafqaza uyğun gəlir. İkinci tapşırıqda qeyd olunur. Cədvəldə verilən ritmik hadisələrin yaranma səbəblərini müəyyən edin və tamamlayın. Bir nümunəni deyəcəm, yəqin ki siz bunları işləmisiniz. Gecə gündüzün növbələşməsi bildiyimiz kimi sutqalıq ritmlərə aiddir və bu da yerin öz oxu ətrafında hərəkətinin coğrafi nəticəsidir. İkincisində qeyd edə bilərik, muson küləklərinin yaranması mövsümü xarakter daşıyır, illik ritimlərə aiddir, yerin öz oxu ətrafına hərəkəti nəticəsində yay və qışın yaranması, yay və qış mövsümləri ərzində quru ilə su arasında temperatur təzyiq fərqindən muson küləklərinin yaranması baş verir ki, bu da onun yaranma səbəbidir. Digərlərini də eyni zamanda biz qeyd edə bilərik. Cədvəli tamamlayın soruşulur və biz burada Qarabağ yaylası, ona uyğun gələn iqlim tipi, torpaq örtüyü və həmin ərazidə formalaşan faydalı qazıntıları da qeyd edə bilərik. Qarabağ yaylasının əsasən iqlim tipi bildiyimiz kimi yüksək dağlıq ərazini əhatə etdiyinə görə təbii ki, dağların yüksək hissəsində olması, o demək deyil ki, ora dağlıq ərazidir, əsasən burada yaylanın formalaşması həmin ərazilərdə soyuq iqlim tipinin yayılmasına səbəb olmuşdur. Eyni zamanda burada bərabər yağıntılı mülayim istiqlim, qəhvəyi və qonur meşə torpaqları, polimetal ehtiyatları. Burada biz bir sıra yerləri qeyd edə bilərik, amma əsas uyğun gələn sahələrimiz xüsusilə orta dağlıq ərazilər. Biz bura fiziki coğrafi rayon olaraq Zaqatala Lahıcı qeyd edə bilərik. Həmçinin Qazax Qarabağ yarım səhra quru çöl, boz qəhvəyi torpaqlar, orada da bir sıra biz
təbii ehtiyatların adını qeyd edə bilərik. Bentonit kilini, məsələn, qeyd etməyimiz mənə elə gəlir ki, kifayətdir. Digərlərində eyni qayda ilə işləmək lazım idi, yəqin ki, bunları işləmişsiniz. Növbəti tapşırıqda isə kontur xəritə rəqəmlərlə verilmiş fiziki coğrafi rayonlar, vilayətlərə uyğun olaraq qruplaşdırın və cədvəli tamamlayın. Böyük Qafqaz vilayətinə aid olanları biz qeyd etsək, 2, 4, 7, yəni Qonaqkənd, Zaqatala, Lahıc və Dağlıq Şirvan bura aiddir. Kiçik Qafqaza aid olanlar 8, 6 və 9 rəqəmləridir. Yəni Gəncə, Vulkanik Yayla və Həkəri fiziki coğrafi rayonları, Kürdağrası çökəkliyinə isə 1, 3 və 10 eyni zamanda 5 rəqəmlərə aiddir. 1 əsasən ifadə edir Qazax Qarabağ, 10 Kür Araz, 5 Qanıq Əyriçay, 3 isə Araz boyu fiziki coğrafi rayonlarını əhatə edir. Coğrafi təbəqənin inkişaf mərhələlərinə uyğun gələn xüsusiyyətləri müəyyən edin. Biogenə qədər ki mərhələ artıq canlıların formalaşmasına qədər idi. Biogen mərhələ və müasir mərhələ qeyd olunub. Ətraf mühitə antropogen təsir artmışdır. Təbii ki, müasir mərhələyə aiddir. İntensiv yağışlar yağmışdır. Bu artıq əvvəlki, yəni biogenə qədər ki dövrü əhatə edir. Hansı ki biz planetar inkişaf mərhələsində bunu qeyd etmişdik. Üzüm mənşəli çökmə suxurlar biogen mərhələdə formalaşmışdır. Qlobal ekoloji problemlər insanlarla bağlı olduğuna görə müasir dövrə aiddir və s. Yəni bu cür biz ardıcıllıqları, eyni zamanda uyğunluqları müəyyən etməliyik. Orta Araz və Lənkəran vilayətlər üçün ümumi əlamətlər, yəni hər ikisi üçün oxşar əlamətlər soruşulur növbət tapşırıqda. Burada A variantında kontinental iqlimin yayılması Orta Araza uyğun gəlir. Lənkəran vilayətində isə çox geniş yayılmamışdır. Yəni ona görə ümumi orta xüsusiyyət ola bilməz. Kserofit kolluqların yayılması təbii ki ola bilər. Çünki orta arazda, böyük ərazilərdə biz bunu müşahidə edə bilərik. Lənkəran vilayətində isə xüsusilə yüksək dağlıq ərazilərdə, dağların yüksək hissələrində müşahidə olunur. Dağ çəmən landşaftının üstün olmasını deyə bilmərik. Sarı torpaqlar Lənkəran vilayəti üçün xarakterikdir. Hündürlüyə dolu yağıntıların artması isə orta xüsusiyyət deyil. Bunu da iqlim göstəricilərində demişdik. Bununla da bugünkü dərsimiz yekunlaşır. Özünüzü və ətrafınızdakıları koronavirusdan qoruyun. Sağ olun, növbəti dərsdə görüşənədək.